Her vaxtınız xeyir olsun, hörmətli konferans iştirakçıları. Bugün mən sizə Türk Kültür Platformasının təşkil etdiyi Eluca xanımın Ənqa quşunun təqdimatına həsr olunmuş məclisə gəldiyinizə görə hər birinizə təşəkkür edirəm, uğurlar arzulayıram, konferansımıza uğurlar arzulayıram. Hər birinizi salamlayıram. Burada olan ve gözlədiyimiz qonaqların hamısının iştirakını, maraqlı iştirakını gözləyirəm. Hər şeydən əvvəl Eluca xanımın haqqında desək, mənim çoxdan tanıdığım, 40 ilə yaxın tanıdığım bir yazardı. Bu illər ərzində 30'a qədər kitabın müəllifidir. O hesab edir ki, Ənqa quşu onun ən uğurlu kitabıdır, daha doğru bir şey yazdığı əsərlərin şahıdır. Mən onu deyə bilərəm ki, Eluca xanımın qələmindən çıxan hər bir yazı bizim üçün dəyərlidir. Onun dediyi söz, söylədiyi fikir, onun bütün əməlləri ürün üstündə düşən gözəl bir yazarımızdır və ona da bu işində çox böyük biz uğurlar arzuluyuruq, gözləntilərimiz çox böyükdür Eluca xanıma. Bugün də məclisimizdə iştirakçıların hər birinin bu kitab haqqında tanışlığını nəzərə alaraq və burada çıxış üçün yazılan dostlarımızı nəzərə alaraq mən belə deyə bilərəm ki, bizi çox bir maraqlı bir müzakirə gözləyir. Mən istəyərdim hər şeydən əvvəl bu kitabın yazılması, onun tarixi, onun meydana gəlməsi haqqında birinci sözü verən müəllifə, mən bilirəm ki, o kitabın bütün detallarını indi açmaq, uzun müzakirə açmaq fikrində deyil. Hər halda tanışlıq üçün Eluca xanım biz sizi dinləyirik və bizdə çıxış etmək üçün xeyli dostlarımız var. Mənim də özümün yıxılıb qalmış suallarım var, deyiləcəyi sözlərimiz var. Uğurlar yenə arzulayıram və sözü verirəm kitabın müəllifinə. Mən üzr istəyirəm, hər kəs zəhmət olmasa mikrofonlarını bağlasın, çünki səslər qarışıb. Fəridə xanım, sizin mikrofonunuz açıqdır. Nəzəkət xanım, sonra mən görə hər kəs mikrofonu bağlasın, xahiş edirəm. Salam, xoş gördük bütün yurttaşlarımı. Salamlayıram. Mənə şərəf verdiniz bu məclisə gəlməklə. Ənqa quşu mənim uğurlu kitabım dedikdə belə deyə bilərəm. Mən bu necə yarandı? Bacım qızı deməli harcısa bir 2 yaş yarım falan idi. Hər gecə ona nağıl danışırdım. Bir gecə başladım bunu danışmağa. Hə, sonra səhəri gün yenə dedi quşu danış, quşu danış. Ya hər gecə bunu danışırdım. Sonra bunun 8 yaş olanda Milli Monolog kitabında yazdım bunun ağıl formasında. Bu da oxudu barmağını belə elədi. Dedi xalam olduğu üçün, olduğum üçün təriflənirəm. Doğrudan gözəl yazmışam. Bu mənə tutdu və sonradan arzu elədim ki, bir dəfə gücümü ortalığa qoyum, bunu bütün uşaqlar üçün yazım. Belə bir fikrim var idi. Və qəribədir ki, 2019-un yanvarında mən Ankara'da oldum. Bir dostumuz var, hərbiçi. Dünya ədəbiyyatını yaxşı bilən bir insandır. Və o mənə dedi ki, Azadlıq Hekayələri kitabında mənim Ənqa quşu çox xoşuma gəldi. Sən onun uşaqlar üçün ayrı bir roman ilə John Martin səviyyəsində. Və düzə o John Martin əsərini mən oxumamışdım. Gətirdi, verdi mənə. Dedi, bu Türkiyədə liseylərdə keçilir. Sən də Türk çocukların oxuyacağı bir kitab yaz. Kitabı da bağışladı mənə. Gəldim, 2 dəfə oxudum onu və sonra öz Ənqa quşumu da elə oxudum, o nağılı və başladım üzərində çalışmağa. 2 ay müddətində yazdım. Yəni, belə bir şey çıxdı, amma sözsüz ki, onu oxuyanlar və həm də məni tanıyan insanlar deyirlər ki, Eluca Talı öz həyatını yazıb. Sözsüz ki, hər yazıcı yazanda öz həyatından, mübarizəsindən nəsə qoyur içindən. Yəni ki, mübarizəyə çatmaq üçün inatkar olmalısan, ardıcıl olmalısan da bunlar. Məndən bu qədər. İndi yazıcı yazanda sözünü deyir. Lazımdır ki, bizim
oxucularımın sözlərini desinlər. Bax, bu lazımdır. Sağ olun, təşəkkür edirəm. Erdoğan mikrofonunuzu açın. Rafael Məlim, siz zəhmət olmasa idarə edin. Mən bir sual vermək istəyirəm Elcə xanıma. Elcə xanım, siz bu kitabı yazmamışdan öncə Gülşehrinin Məntiqi Teyr əsərini oxumuşdunuzmu? Və yaxud da Fəridəddin Əttarın, hər halda o fars dilində idi. Siz oxusaz, yəqin ki, türk dilində oxuyardınız. Elə Gülşehrinin Məntiqi Teyr əsərini oxumuşdunuzmu? Yox, Fəridə xanım adını çəkdiyiz əsərlərin təəssüf ki, heç birini oxumamışam. Amma siz bilirsinizmi ki, sizin bu əsəriniz, inanın ki, Məntiqi Teyr əsərindən də çox-çox yüksəklərdə dayanır bugünkü əsrimiz üçün, bugünkü nəslimiz üçün. Onu da özünüz bilirsinizmi? Onu siz deyəcəksiniz. Deməli, Türkiyədən bir türkoloq alimə göndərdi. Bunu ilk dəfə yazılandan sonra, yəni türk dilinə ki çevrildi, ona göndərdi. O dedi ki, deməli, kəlilə və dimnə ilə müqayisə edirəm. Bir də biraz da burada demək yaxşı çıxmır. O həsrə dedi ki, ondan yəni üstün bir şeylər qoymuşsan ortalığa və sonradan bəzi quşların da xarakterinə mənə dedi ki, onları da sal ora. Bax belə. Çox yerində, çox yerində, vaxtında işlənmiş bir əsərdir. Qoy dostlarımız danışsın, mən son söz deyərəm. Rəfail müəllim, mikrofonu açın. Hörmətli dostlar, eşidilir mi Əlizə xan? Hər şeydən əvvəl mən istəyirdim bizim bu məruzəçilər sual vermək haqqında bir reqlament müəyyənləşdirək. İstəyərdim ki, bu danışan dostlar üçün 10 dəqiqə vaxt ayıraq. Sual cavabı da saxlayaq arada, axara. Siz necə baxırsınız buna? Razısın bu reqlament? Olsun, Rəfail müəllim, çıxış üçün də ayrıca vaxt, sual üçün də yəqin. Mən də ona görə deyirəm. Müzakirələr olarsa, yaxşı olar. Bu, belə bir ailəvi bir məclisdir burada. Ona görə istəyərdim sizin fikirlərinizi öyrənəm. Ənqa quşu kitabı məndən ötürü nə deməkdir? Hər şeydən əvvəl, görürəm, mən biraz hər şeydən əvvəl belə danışdım ki, sözü verən müəllifə, müəllim məndən də qısa danışdı. Buradakı olan məruzələrin səviyyəsini nəzərə alaraq, İstəyirəm ki, hamı öz sözünü deyə bilsin, verilən suallara cavab tapaq. İlk baxışdan sizə belə gəlsə ki, biz bu kitabı tamamilə burada bir məclisə təhlil eləyəcəyik. Bu kitabı tanıyan bir adam kimi mən deyirəm ki, bu bir məclisə mümkün olan deyil. Ənqa quşunun ən böyük üstünlüyü ondadır ki, müəllif burada nəyə nail olub mənim fikrimə görə. Burada Elcə xanım bədii bir ədəbiyyatda modellər yaratmaq kimi mühüm bir nailiyyəti olmuşdur. Bu nailiyyəti şəbəkələşdirmək, şəbəkələri sistemləşdirmək kimi bunun böyük bir uğuru var. Mən bunu artıq özümün gəldiyim birinci nəticələrdən biri hesab edirəm. Mən belə başa düşürəm ki, biz məruzəçilərdən başlayaq. Birinci sözü əgər gəlib çatıbsa bizim Əntiqə xanıma verək, ona görə ki Əntiqə xanım girə bilmir, indicə elə mesaj qoyur. O Əntiqə xanım bizim Azərbaycan kitabın Azərbaycan dilində versiyasının redaktorudur. Onda sözü verək kitabın türk dilində versiyasının redaktoru Meral xanıma, Meral Bahara. Meral xanım kitabın türk dilində redaktorudur. Anadolu Türk Liseyinin ədəbiyyat xocasıdır. Mən özüm də dəfələrlə Meral xanımla konferanslarda olmuşam. Ona can sağlığı arzuluyram, salamlayıram və söz verilir Meral xanıma. Çox təşəkkür edirəm Rafael bəy. Hər kəsi selamlıyorum. Öncə bir şeyi düzəltim. Bakı Türk Anadolu Lisesinin direktor muaviniyim ben. 5 yıl orada çalıştım. 5 yılın sonunda görev sürem dolduğu için şu anda Türkiye'de görev yapıyorum. Eskişehir'deyim.
Hepinize Eskişehir'den, Türkiye'den selamlıyorum. Bütün kardeşlerimizi. Teşekkür ederim Meral Hanım. Evet, evet. Elücü Hanım'la yazın Eskişehir'de bu Anka kuşu üzerine konuşmuştuk. Kendisi bana da kitabı o zaman hediye etmişti. Daha sonra işte Türkiye Türkçesinde de bunun basılması konusundaki arzusunu dile getirdi. Ben çok keyif aldım. Türkiye Türkçesine daha uygun bir hale getirirken, yani redakte ederken eseri çok keyif aldım. Elücü Hanım çok kıymetli bir insan her şeyden önce benim için. Türk dünyası için çok kıymetli bir insan. Diğer eserlerini de okudum ben Elücü Hanım'ın. Anka kuşuna baktığımızda biraz önce Feride Hanım sözünü etti. Aslen Feridüddin Attar'ın yazdığı Mantık Uttayrı adlı bir eser vardır. Biz hatta bunu Türkiye'de liselerimizde derslerde örnek metin olarak Gülşehri'nin çevirisini, mesnevi şeklinde çevirisini derslerde örnek metin olarak da işleriz. Gülşehri de Feridüddin'i Attar'dan çevirirken kendinden çok şeyler katmıştır esere. Eserin bu kadar sevilmesindeki temel etken de budur. Tabii tasavvufi bir eserdir. Yani bir mesnevi olduğu için Arapça-Farsça terkipleri de bol olan tasavvufi bir eserdir Mantık Uttayr. Eserde anlatı daha yüksek yaş gruplarına hitap eden, en azından divan kültürü olan, yani Arapça-Farsça terbiyesinden de geçmiş olan kişilere daha çok hitap edecek bir niteliğe sahiptir. Tamamen ruhsal bir yolculuk. Yani Hakk'a gidiş, vahdeti vücut, işte Hakk'ı arayış macerası bunların anlatımıdır. Anka kuşu elbette ilk okurken bende de bu izlenimi uyandırdı. Ancak bir de Jonathan Bach'ın martısı, biraz önce Elücü Hanım'ın sözünü etti. Orada da evet bir martı söz konusu, bir kuşun kendini aşma, bir martının uçamayacağı yüksekliklere çıkma macerasını anlatır. Ama Elücü Hanım biraz önce kendisi de ifade etmişti kitabı ne şekilde hazırladığını. Ciddi bir çalışmanın sonucu bu. Ben okurken bunu gördüm. Çocuk edebiyatı için çok büyük katkı. Büyükler okuyamaz mı? Elbette okurlar. Niye? Çocuklara birçok yönden aslında değerlendirilmesi gereken, üzerinde çok konuşulması gereken bir eser. Çok fazla vaktinizi almadan ben birkaç husus üzerinde durmak istiyorum müsaade ederseniz. Anka kuşu birçok kuş hakkında bilgi veriyor çocuklara. Yani çocukların adını duymadıkları kuşlardan belki söz ediyor. Nasıl beslendikleri, karakterleri, birbiri bunlarla ilgili bilgiler veriyor. İkincisi yani bu bilimsel bilgilerin dışında her kuş aslında bir sembol. Gündelik hayatımızda, çevremizde yaşadığımız kanlı canlı insanların birer sembolü. Bu açıdan da çok kıymetli. Beni eserin etkileyen pek çok yeri var. Bu yolculuğa çıkışta kolibrinin, Türkiye Türkçesinde sinek kuşu diyoruz biz buna, küçük minicik kuşlar. Kolibrinin kendini keşfetmesi önce, sonra işte güneşteki ışığa aşık olması, onun peşine düşmesi. Yani çocuklarımızın hayallerini kanatlandırmaya ihtiyacı var. Burada Elücü Hanım'ın başarı adını verdiği minik sinek kuşu kendini aşmış bir kuş. Ve çocuklarımız da belki kendini aşma duygusunu, hayallerini kanatlandırma, yapamazsın dediklerini aslında yapabileceklerini görme. Bütün bunların mesajını veren, yani hikayelerin altında bir gerçek anlatı var. Yani kuşların gerçek yolculuğu. Bir de hikayelerin altındaki semboller ve mesajlar var. Sonra hani çok böyle eseri açıkta etmek istemiyorum ama yani eserin içerisinden bazı bölümlerden söz etmek istiyorum. Yolculuğa çıkış, yolculuk esnasında işte kuşların güçlünün zayıfı yemesi. Bütün bunlar karşısında lideri turnanın zaman içerisinde hani bu normalmiş gibi görmezden gelmeleri. Bu güçlünün zayıfı yeme olayını görmezden gelmeleri ve o küçücük kolibrinin, sinek kuşunun yüreğinde bu
nasıl diyeyim, adaletsizlik duygusu, buna müdahale edilmemesi, kuşların buna göz yummaları karşısında içinde yaşamış olduğu çelişkiler, duygular o kadar güzel anlatılmış ki ve nasıl anlatılmış, çocukların anlayabileceği bir lisanla anlatılmış. Bu açıdan son derece kıymetli buldum eseri. Sonra karakterler dedik, aslında her kuş çevremizdeki bir insanı temsil ediyor. Gerçekten öyle. Yolculuğa çıkış sebeplerinin farklılıkları. Kimi hani sürü psikolojisiyle hareket ediyor. Gönülden inanmıyor aslında davaya. Bir yolda tabii bırakmak zorunda kalıyor. Nefsine yenik düşenler, işte açlığa dayanamayanlar, efendim çok düşkün oldukları şeyleri gördükleri zaman sonsuzluk aşkını terk ediverenler. Bütün bunlar çevremizde metaya tapan insanların yüksek idealler peşinde koşuyormuş gibi davranıp da aslında kendi çıkarlarının peşinde koşan insanların da sembolü aynı zamanda. Tabii çok başarıyla ilgili söylenecek çok şey var. Anka kuşuyla ilgili söylenecek çok şey var. Ben çocuk edebiyatına büyük bir katkı olarak düşünüyorum. Nihayetinde tüm dünyada çocuk edebiyatı hani 18. yüzyıllar, 19. yüzyıl ortaları böyle ifade edebileceğimiz bir zamanda çocuk başlı başına birey olarak ele alınıp da onun eğitimine yönelik eserler yazılmaya başlanmış. Hani çoğu zaman büyükler için yazılanların içinde çocuklara hitap edebilecek hikayeler çocuk edebiyatında da ya da çocuk eğitiminde de kullanılmış. Yani 20. yüzyıl ortalarından beri özellikle çocuk edebiyatı ciddiye alınıp eserler verilmeye başlandı. Ama Türk dünyasının da Eluca Hanım'ın yazdığı gibi bizden hikayelere ihtiyacı var. Şimdi Jonathan'ın Martısını da biliyorum. Yani her yazılan eserde o ülkenin ya da milletin kodları gizlidir. Yani Eluca Hanım'ın eserinde bizim kodlarımız var. Bizim hayata bakışımız var. Bizim insan ilişkilerimiz var. Bizim arkadaşlık anlayışlarımız var. Bizim aile anlayışımız var. Yani annenin çocuğuyla ilgilenmesi, çocuğun anneye itaati, beslenmesine çocuğun işte kendisi arkası dönükken bile çocuğun neler yaptığını annenin gözlüyor olması. Bu yakın temas olayı. Yani Türk dünyasının kodları var bu eserde. O açıdan son derece kıymetli. Bir ad verme hikayesi var. Doğar doğmaz ad vermiyor çocuğa. Önce onun bir şey yapması gerekiyor. Hemen aklımıza Dede Korkut geliyor burada. Yani eser başlar başlamaz Türk dünyasından başat bir şeyle. Yani Dede Korkut'la mühürlenmiş ilk başı. Bu açıdan da son derece güzel. Yani çocuklarımız başarının hikayesini okurken hayallerinin peşinde koşmayı öğrenecekler. Çocuklarımız başarının hikayesini okurken birçok kuş türü hakkında bilgi edinecekler. Arkadaşlık, dostluk, bir yola baş koymak, bunlarla ilgili çok fikirler, çok duygular belirecek diye düşünüyorum. Türk dünyasının çocuk edebiyatına çok büyük bir katkı olarak düşünüyorum Anka Kuşu'nu. İnşallah Eluca Hanım'ın diğer çocuk eserlerini de Türkiye Türkçesine kazandıracağız. Bu anlamdaki açığın kapanmasında çok büyük katkı olacağını düşünüyorum. Çok fazla vaktinizi almak istemiyorum. Hepinizi saygıyla selamlıyorum. Benden bu kadar Eluca Hanım. Elinize yüreğinize sağlık. Çok çok güzel. Teşekkür ederim Meral Hanım. Bu güzel el elinize göre. Biz redaktordan hele bunu da gördüyüz. Ve kitaba verdiğiniz yüksek kıymete göre. Növbəti aziz dostlar, istiyordum böyle bir kaydı olsun. Ben bu sözü veririm Saadet Hanım'a, Saadet Kerimbiye, Umca Üniversitesi'nin elmiler doktorudur. Ve növbəti çıxışını elan eləmək istəyirəm. Bizim Ukrayna'da yaşayan tədqiqatçı, tarixçi alimimiz Məhəmməd İsrafiloğlu. Bugün buyurun Saadet Hanım. Saadet Hanım gəlib mi? Bəli, buradayım. Buyurun. Çok teşekkür ederim. Sizi salamlayıram Saadet Hanım. Hanını salamlayıram. Hoş gördük. Böyle bir güzel tədbirdə. Necə deyərlər?
Teşekkür ederek hem kitaba göre Elce Hanım'a hem de bizleri bir araya getirdiğine göre her görüş bir bayram olur. Edebiyat akşamları benim için bir bayramdır. Ben bu kitabı bir nefese okudum ve çok büyük zevk aldım. O yüzden de bu kitap benim için bir şey çocuk edebiyatı değil, hele her bir ferdin kitabıdır. Kitap yenice ışık yüzü görmüştür ama eminim ki tez bir zamanda, kısa bir zamanda çok popüler olacaktır. Değerli yazarımız Elce Ağdalı bu roman bu romanlar hem Azerbaycan hem ümmetle hem Türk edebiyatına büyük töhfe vermiştir. Yazar özü öz eserini uşaq gənclər deyir, edebiyatı adlandırır ama sanırım bu burada elə sətirlər var ki, onları anlamaq üçün böyük ideologiyanı anlamaq lazımdır və o sətirlərin bir fəlsəfə daşıdığını anlamaq üçün yetkinlərin yardımı lazımdır və yəni tam anlamıyla mənimsəmək üçün və bir başqa mənada o zaman həm də böyüklər zövq alırlar. İlk oxuduğumda aklıma fabul gəldi. Fabul, yəni Rusça basne deyirlər, Türkçədə fabul deyirlər, İngilizcədə olduğu kimi allegorik bir hekayə, yəni üslub olaraq. Yəni müxtəlif obrazlarda insanlaşmış quşlar var və sujet adətən mənəvi bir duyğuya, İngilizcədə sense moral deyirlər, hər bir belə bir allegorik hekayənin də bir moral olmalıdır, bir mənəviyyat daşınmalıdır. Bu da bunu da təbrik edirəm, Cəhan tek səviyyədə başarmışdır. Fabul xarakterik cəhəti, yəni antropomorfizmdir. Yəni heyvanlar, quşlar, bitkilər və ya əşyalar insanlar kimi danışa və davrana bilər. Biz məktəbdə oxuyarkən, o vaxt Sovet Azərbaycanda, ümumiyyətlə bütün Sovetlər məkanında Krılovun fabulları məşhur idi, onlar mütləq oxunurdu. Amma ümid edirəm ki, indən belə Azərbaycan məktəblərində öz yazarımızın fabulları gedəcəkdir. Ona çox ümid edirəm və hətta Təhsil Nazirliyindən xahiş edirəm. Bizim öz mənəviyyatımıza, öz milli ideologiyamıza xidmət edəcək əsərlərimiz vardır. Yəni ki, onları biz önə verməliyik. Belə fabullarda yəni heyvanların atributlarından istifadə edirlər. Yəni məsələn bayquş, tülküdür, tülkü ilə gəldir, fələngdir və s. Anka quşu oxuduqca isə mütləq lisenziya yazmağa düşdüm və dərhal da yazdım. Yəni içimdən gəldi, həm aynı günün içində. Oxuduqca zaten birbaşa fikirlərim də otomatik olaraq toplandı. Elə resenziyanda bir nəfəsdə bir oxuduqda yazdım. Və Elcə xanım özü oxudu və fikirləşdi ki, mən onun düşündüyü sətir o mənaları yerində tutmuşum. Çox mövzular var. Yəni ki, böyük mövzunun içində alt mövzular mən öz alqılandım. Və hər oxucu, yəni hər okur öz həm hazırlığına görə, həm də öz ideolojisine uyğun dəyərlərinə görə algılaya bilər. Mənim bulduğum burada yalnız ruhani olan əbədi yaşayır, necə ki Elce xanım özü səsləndirdi. Özünü yaratma hünəri, başqa mövzu genetik yaddaşımızdır. Çox böyük yer alır burada, yəni bir qırmızı xət kimi ki, başdan ayağa. Yolumuz öz içimizdən başlayır fikir edir. Azad mekanda duracaq olmaz fikir edir. Analar hər şeyi görürlər fikir edir. Sən alçatmaza aşıqsən fikri var və yağışın yağmadığı zaman ilin hansı fəslidir. Mən yazdığım resenziyada bu başlığı verdim. Çünki çox çox xoşuma gəldi. Etiraf edirəm ki, heç belə düşünməmişdim. Yəni, bu sual. Əlbəttə ki, yağışın yağmadığı zamanı bu suala bir cavab taxmaq çox çətindir. Və mən özümün algıladığıma görə yazar demək istəyir ki, bizim görmək istədiklərimizin fəsli yoxdur. Dayanmalı deyilik, gözləməli deyilik. Vətənimiz üçün, ailəmiz üçün, kimliyimiz üçün, millətimiz üçün edə biləcəklərimizi sabah saxlamamalıyıq. 7-dən 77-yə hər kəs bunu edə bilər və öz çapında etməlidir, əsirgənməlidir.
Hücret Ali roman boyunca hücunu düşündürür ve en esası bize kimliğimizi, halkımızın genetik yazdaşını hatırladır ve büyük mənəviyyatla yaşamağa çizir deyir. Ruhunu təmiz saxlamağa, ruhunu saçmaz saxlamağa çağırır. Ve bu ve diğer aspektlerden çok değerli, çok kıymetli eserdir. Yukarıda sadaladığım, yani indiye kimi sadaladığım bütün bir başlık alternatifleri aslında yani mevzu vardır. Eserde giden kırmızı xətt isə mənim algılığımda deməli öz kimliğini tanımaq, xalqın istiqlalı, xalqın azadlığı, Azərbaycan xalqın istiqlalı uğrunda birləşmək ideologiyasıdır. Mən belə yazdım və öz uşaqlarıma da oxudum. Mənim uşaqlarım deyir ki, mama sən Necim, sən Elcə xanımı tanıyırsan, arkadaşlar, onu çox belə deyirsən. Hamın razılaşmadı. Mən özümdə filoloji məsələ var. Və hesab edirəm ki, bunu istənilən yəni çevirməsini də oxuyanda və yazarı tanımadan oxuyan da biləcək ki, bunlar sadə sözlər deyil, bunların altında. Olmasın Azərbaycanın, Qarabağın azadlığı, olsun ümumiyyətlə azadlığı, ümumiyyətlə böyük amallar için savaşmaq. Yəni, və bunlar için heç bir fəsil və amma durumu gözləmək lazım deyil. Hər bir soydaşımız, hər daim müqəddəs amallar uğrunda nəyisə etməlidir. Məncə bunu istəyir, belə gənclərimizi bu ruhda tərbiyə etmək istəyir. Məncə yazarın əsas sözü budur gəncliyə. Əsərin qəhrəmanını seçmiş, yəni kolibri quşunu seçmiş, fikirli olan bir quşdur, amma ruhən çox böyükdür. Bir varlıqdır. Və burada da bir kontrast yaradır. Başqa, deməli, cismən böyük quşlarla kontrastda bu ziddiyyətdə onun keyfiyyətlərini göstərməkdən. Mənim anladığımda demək istəyir ki, yazar, insanın böyük kiçiyi yoxdur, varlığın böyük kiçiyi yoxdur. Onun dərakəsi, onun zəkası, onun ruhu böyük olsun və etmək istədikləri böyük olsun. Əsas budur. Həm saygı gətirən, sevdirən, həm də millətini saygılı sevdirən edənlərdən olmaqdır. İnsan hər daim yəni özünü inkişaf etdirər və maniyaları aşmaq. Burada maniyaları çox göstərir quşlar üçün və bunlar da məncə məcazi mənada simbolik olaraq söz demək üçündür. Quşun dili ilə yazar deyir ki, kim bu uzun yolu gedib o ənqa quşu ilə görüşərsə, ənqa quşu əslində oxucunun gözünə heç bir zaman görünmür. Gözü görünməz bir varlıqdır. Yəni, əslində fiziki bir varlıq deyildir. Və yazar deyir ki, kim bu uzun yolu gedib o ənqa quşu ilə görüşərsə, o zaman da o əbədiyyətə qovuşa bilər. Uzun yolu tutub uçan quşlardan kimisinin yolda inamı, kimisinin də iradəsi tükənir, mənəviyyatı körlanar və öz səfər yoldaşlarını tutub yiyərlər. Başqa quş necə qaranlıqda yarasanı, qartal, bayquş necə qaranlıqda yarasanı, qartal çalı quşunu, çərkəz güvərçini və s. təbii təlabatına, qarnının diktəsinə görə parçalayıb yeyir, əbədiyyətə qovuşmaqdan ötürü ruhu təmiz olmalıdır. Məncə yazar burada çox şey deyir. Yəni burada mən indi bir sitat getirdim. Bu sitatın özünün hər kəlməsinin üzərində dayanmaq olar, saatlarla dayanmaq olar, tartışmaq olar. Və bu çox belə yetişmiş bir pedaqoqlar istəyir ki, buna ədəbiyyat dərslərində məsələn, həm valideynlər evdə, həm ədəbiyyat dərslərində müəllimlər çox böyük tartışmalara, diskussiyalara sınıfda yol aça bilər. Öğrencilerin, gençlerin reflektör etmesine çok büyük yol açabilirler ki her kelimenin altında gerçekten hem insan karakterleri var ki hem biz tanıyabilirik sağımıza solumuza baxanda qohumlarımıza dostlarımıza karakterleri gözümüzden keçir. Biz özümüz ki biz indi xaricdə yaşayanlar diaspora fəallarıyıq və neçə illərdir məsələn hamımız Azərbaycanı sevirik və dərnəklərdə fəaliyyət göstərmişik. Amma bu böyük yola getdiyimiz, böyük ideallar uğrunda getdiyimiz yolda hamı tab getirməmişdir. Tez küsüb gedəni var, tez məsələn bu yoldan yorulub kirkiləni var. Amma əqidə başqa bir şeydir. Və sətir altı, məncə yazar bunu deyir və necə deyərlər, burada belənçik, belə
Başdan ayağa budur. Mənim algıladığım məsələn budur. Və bu da ona görə deyil ki, mən yazarı şəxsən tanıyıram. Biz bəli, bir-birimizi çox yaxın arkadaşıq. İsveçə gəlməzdən öncə fiziki, yəni ki, şəxsi tanışlığımız yox idi, qiyabi tanışlığımız vardı. Amma burada da ilk tanışdığımızdan eyni yolun sahibi olduğumuzu, eyni əqidiyə xidmət etdiyimizdəndir ki, əsərləri çox belə susaraq bir-birimizin yazılarını eyni algılayırıq. Bu indiyə kimi belə olmuşdur. Və məncə bu yolun sahibləri zaten elə tək biz ikimiz deyil, yəni hər zaman belə olurdur. Sağlam ruh daşıyıcısı və vətəninə xidmət. Məncə Ucu Atalının baş deməli karakteri əsərin qəhrəmanını seçib ki, bu adına başarı verib anası. Yəni özü vermişdir ki, bu quşun obrazıyla bizim xalq qəhrəmanlarımızın obrazıdır. Yəni görə bu bizim öz xalq qəhrəmanlarımızın obrazıdır. Uşaq İsmail Xatayının obrazıdır. O da gənc yaşında çox böyük işlər görmüşdür. O da bir dənə dövlət qurmuşdur. Bu Səttar xanın o obrazıdır ki, dövlətli, yəni zəif bir dövlət deyildir, ona qarşı çıxmışdır. Məhəmməd Əmin Rəsulzadənin və onun Cümhuriyyət onunla çiyin-çiyinə çalışılan Cümhuriyyət qurucularımızın obrazıdır. Onlar da yoxdan bizə dövlət qurdular. Pişəvarinin və silahdaşların obrazıdır. Məncə bu Qarabağ huzurunda gözünü yummadan canını verən oğullarımızın, igidlərimizin obrazıdır. Yəni, mənim algıladığımda bu balaca quş ki, bütün buludların arasından, qar sıldırımların arasından keçir və o ışığın dalısı incə gedir, qorxmur, əziyyətlərə qatlaşır. Bu böyük ruhu mən belə insanlarla yəni paralellər gətirirəm istər-istəməz və belə burada sətirlər çox çoxdur, mövzular çox çoxdur. Burada həm valideynlər üçün mövzular var evlat tərbiyəsində, burada həm pedaqoqlar üçün görüləcək gözəl bir, yəni kullanılacaq çox böyük material var. Və zövq almaq üçün də həm belə dil baxımından zəngindir, türkçəsi çox zəngindir, rahat oxunur, bir nəfəsə oxunacaq bir əsərdir. Və mən hər kəsə deməli tövsiyə edirəm ki, oxusunlar. Bizdə təzə moda düşüb, indi çox kitab sərgiləri oldu, oxunmurdan. Heç mən resenziyamda da yazdım, Hans Christian Andersen'ın nağılları çox məşhurdur dünyada. İsveçli Astrid Lindgren əsərləri çox məşhurdur və onları sevdirirlər. Yəni, az yaşından bağçalardan bu məktəb öncəsi okullardan başlayırlar. İsveç üsulunda hər gün səhər ibtidai siniflərdə, ilk okulda öz qiraəti ilə başlayır. Oturub sakitçi 15 dəqiqə mütləq uşaqlar okumalıdırlar. Və sonra onu algılamaq üçün müəllimlərin bir strukturu var. Suallar verirlər, evdən necə müzakirələr açırlar. Və bu yolla Elucu Atalının da əsəri çox məşhur olacaqdır, yəni ki, öyrətməkdə. Və hətta adını çəkdiyim nə Lewis Carroll'ın əsərləri, nə Jack London'un əsərləri bir günə bir 10 ilə olmamışdır. Üzərlərindən 200-300 keçmişdir. Hər il 100-500 atmaqla bugünə gəlib, yəni silinməyən əsərlər arasında getmişdir. Heç bir zaman ümidimizi itirməyəcəyik və yazarımızın özünə güvənməsini sağlayacaq və Azərbaycan ədəbiyyatının tanınmasına xidmət edəcəyik. Yolda Elucu xanımı təbrik edirəm və çox böyük yeni başarılar. Zaten ilk əsərindən bugünə kimi hamısı tutmuşam və tədricən çox böyük inkişaf görürəm və çox sevinirəm ki, daha çox əzər olaraq tutuləşir. Həm mövzular, həm ədəbi üsullar, həm yazı baxımından çox tutuləşir və buna mən görməyinə çox sevinirəm. Təşəkkür edirəm, sağ olun. Çox sağ olun, Səadət xanım. Çox sağ olun, mən də təşəkkür edirəm. Əziz dostlar, bir sizinlə məsləhətləşmək istəyirəm. İndi bax, bizim 14 nəfər elə çıxış eləmək üçün yazılıb. Elə götürsək 10 dəqiqə, bu artıq 2 saatdan artıq çox vaxt eləyir. Gəlin çıxışlarımızı onda biraz qısaldaq və sual-cavabda olacaq orada iştirak eləyək. Mən əvvəldən də bunu gözləyirdim, həqiqətən. Bu kitabın mənəvi dəyərləri haqqında mən
mənim öz fikirlərim var. Hər şeydən əvvəl mən belə başa düşürəm ki, belə bir kitab yazmaq əlbəttə çətindir. Bunu yazmaqdan daha çox bunu yekunlaşdırmaq çətindir. Mən Elcə xanımın özünə də demişəm, bu sonsuzluğa doğru həyatın özü kimi aparan bir kitabdır. Mənim fikrimcə bu qeyri-səlis məntiqlə mütləqə inan fəlsəfəsini qovşağında yazılmış bir əsərdir. Bunun özün təhlili də ayrı vaxt tələb eləyir. Mən sizdən xahiş eləyərdim ki, bu vaxt məsələsini bir balaca biz qısaldaq, hamıya hörmət əlaməti olaraq. Bu, reallıq bundan tələb eləyir, bizdən tələb eləyir. Digər tərəfdən biz bunu 2 gündə davam elətdirə bilərik. Bundan daha yaxşı olardı ki, indi yekunlaşdıraq, bu hər tərəfli çıxışlara qulaq asaq, necə lazımdır. Lazım gəlsə bunun müzakirəsini biz genişləndirə bilərik. Ona görə də Məhəmməd bəyə söz verirəm mən, sonra da növbəti çıxış üçün bu kitabın rəyçisi Alpaslan Dəmir qardaşımıza da söz verirəm və bu temlə xahiş eləyirəm ki, bir balacana yığcam eləyək, həm danışanlara söz verə bilək, yenə təkrar eləyirəm, həm də sual-cavab üçün mən bilirəm ki, çox müxtəlif fikirli adamlar var. Bunu yenə deyirəm, kitabın özünün yazılması, bunun dövrümüz üçün nə qədər o aktual olduğunu biz artıq konferansın axırında biləcəyik. Müəyyən tapmaca hissələri də var. Bunu biləsiniz ki, bunu biz elə belə yığışıb vaxt keçirmirik. Sadəcə kimisə tərifləmək üçün biz bura yığılmamışıq. Elcə xanımın buna ehtiyacı da yoxdur. Heç sizin heç birinizin də ehtiyacınız yoxdur ki, gəlib bura kimisə tərifləmək üçün yığılasınız. Dəyərli kitabdır, bunu mən öz fikrimi, hüquqlarımdan istifadə edərək deyirəm və çox da təkrar etməyəcəm. Minnətdaram hər birinizə. Afərin mənim, Elcəxan Elcəxan danışmaq istəyir. Yox, mən danışmaq yox, bir kəlmə deyəcəm. Siz bayaq dediniz Əntiqə xanımı, Əntiqə xanım içəri girə bilmirdi, girib. yəni mən biraz günah sayıram ki, Əntiqə xanıma. Buyurun, çox sağ ol, təşəkkür edirəm. Çünki kitabın yazılmasında böyük rol olan insanlardan biridir və axıra qədər demək olar ki, yazdıqca onunla məsləhətləşmişəm. 5-6 dəfə oxuyub kitabı, redakt eləyib. Ya, böyük bir zəhmət. Əntiqə xanım, mən üzr istəyirəm. Biz nə tədim, gəlin belə qayıt edək də. Bu kitabın əziyyəti, zəhmət çəkən bir sonraki prosesə də qatıla bilərik. Mən böyük məmuliyyətlə Əntiqə xanıma yerimi verilən buyursun çıxış edəsin. Yəni Məhəmməd bəy, mən bilirsiniz Məhəmməd bəy, sonra biz söz verəcəyik, sizin fikirləriniz də çox var. Hala, problem yoxdur Əntiqə xanım. Əgər siz istəyirsinizsə biraz qısa danışarsınız və Əntiqə xanım. Yox, Əntiqə xanım buyursun, sonra mənə baxdalar qalmadı. Problem deyil. Buyurun, yaxşı. Məhəmməd bəy. Sağ ol Məhəmməd bəy. Əntiqə xanım. Sağ olun. Böyük üçün. Buyurun. Mikrofonu açın zəhmət olmasa. Əntiqə xanım, mikrofonu açın. Açdım. Hə, tamam. Buyurun. Axşamınız xeyir olsun. Bu dar macalda mən dəqiqələri burada itirdim bir iki dəqiqə. Mən də Rafael müəllim hamınızı bir-bir salamlayıram. Çox uzatmayacağam. Bacara bilsəm bəzi dahilərin ardıcıları kimi çox qısa və konkret danışmağa çalışacağam. Ona görə ki danışmaq istəyən də çoxdur burada. Məhəmməd bəy, sizə çox-çox təşəkkür edirəm. İstəməzdim sizin önünüzə keçəm. Amma ki burada yəni ki əsərin qəhrəmanı Elcə xanım olduğu üçün və o qəhrəmanın da tən sağ tərəfində, sol tərəfində mən yer tutduğum üçün ona görə ola bilsin biraz reqlamentdə dəyişiklik oldu. Yəni sağ olun, təşəkkür edirəm. Deməli yazıçılıq, yazarlıq çox gözəl bir şeydir. Mən ona əlavə edirəm ki, jurnalistik, redaktorluq, tədqiqatçılıq, araşdırmaçılıq bir ona uyğun, onunla çiyin-çiyinə gələn bir peşədir. Yəni, ən azından ona görə ki, redaktor olan adam, yazar olan adam əsəri ən birinci müəllifdən sonra oxumaq hüququna malikdir.
Yani müəllif oxuyur, ən birinci sən onu oxuyursan ki, onu redaktə və korrektə eləyəcəksən. Bu sənin bir vəzifə borcundur. Bu bir, ikincisi də ki, ön söz yazmaq da odur ki, yəni ən birinci sən oxuyursan, sən ictimaiyyətin fikrini yönləndirə bilirsən bir mənada. Yəni ki, deyirsən ki, bunu xam malı, bunun içində nə qədər su var, nə qədər supun susu nə qədərdir, xam malı nə qədərdir. Məsələn, bu mənada biz Eluca xanım da xatırlayır. İlk dəfə bu povest kimi mən o kitabın təqdimatını eləyəndə ondan qabaq oxumuşdum. Düzü, yəni deyirəm, müəllifdən sonra oxuyan ilk adam olaraq və ilk rəyçi olaraq Eluca xanım da bunu bilir, xatırlayır. Mən ona təşəkkür elədim. Dedim, bu o qədər gözəldir ki, bu, yəni vur demək vurmaqdan həmişə üstün olub. Bu mübarizlikdir, bu məsələn hər şeydir. Saadət xanımın dediyi kimi bunun içərisində alt qatında, üst qatında olmayan fikir, mesajlar yəni ki misilsiz dərəcədə çoxdur. Yəni əsər mən o qədər tutmuşdum. Mən bilmirəm həyatda nə dərəcədə mübarizəm, nə dərəcədə bu yolu gedə bilənəm, amma çox istədim ki Ənqa qurşunun yerində onun bir 50% qədər mən də həyatda sözümü deyə bilən olardım. Mən o tədbirdə, o yəni kitabın təqdimatında bir aparıcı kimi bunu danışdım. Saadət xanım kimi biraz danışdım, xırdaladım və dedim ki bu çox gözəl əsərdir və hər bir məktəblinin solisti kitabı olası bir əsərdir. İndi əsəri artıq hamınız oxumusunuz, əsər haqqında hamınızın fikirləri var. Yəni, mən ona görə vaxtı çox uzatmaq istəmirəm. Sonra da bunun roman halına keçməsinə də bəlkə də ən birinci deyənlərdə mən oldum. Eloca xanım dedi ki, mən bunu fikirləşmişəm. Bu mənim beynimdədir, sən mənim beyin arzularımı, beyin fikirlərimi oxudun. Yəni biz məsləhətləşdik, bəlkə yüzlərlə dəfə o mənim kompüterimə atdı bunları, mən ona qaytardım. Yəni ki fikir mübadilələri mənə elə gəlir ki, yəni 90-95% Eloca xanımın bu zəhmətidir. Bir 3-5% də əgər mənim qatqım varsa, o hər halda rəndələnmiş və mükəmməl bir iş ortaya gəldi. İdeyaları ilə, mövzusu ilə, cümlələri ilə, fikirləri ilə, hər bir şeylə. Yəni ki, mən o zamandan ilk dəfə oxuduğumdan bildim ki, bu kitabın gələcəyi çox böyük olacaq və bundan da geniş rezonans qazanacağına inanıram və mən sözü verirəm buradakı konferans iştirakçılarına, Eloca'ya da bol-bol böyük-böyük uğurlar arzulayıram və bu Ənqa qurşu kimi bütün onun bir 15-ə qədər kitabının redaktoruyam mən, bir 10 kitabının da ön söz müəllifi, bir neçə monoqrafiya yazmış bir adam kimi, yəni yeni əsərlərini intizarla gözləyirəm, yəni ki, məhsuldardır, maşallah, yorulmur, zəhmət keçdi və mübarizdir. Ənqa quşunun özüdür. Özünü yazıb Eloca xanım. Buyurun. Çox təşəkkür edirəm, Əntiqa xanım. Sizin çəkdiyiniz zəhmətdən bizim də xəbərimiz var. Minnətdaram ki, belə gözəl əsərlərə redaktorluq eləyirsiniz. Sizin dedən hesab etmək olar ki, sizin zəhmətiniz artıq itmi, belə bir dəyərli kitab ortaya çıxıb. Yəni, Alpaslan Dəmir qardaşımıza söz verək. Sonra da növbəti sözü vermək üçün mən deyərdim ki, hazırlaşın Yusif bəy, Yusif Dirili, biologiya üzrə fəlsəfə doktoru, ekoloq. Rəfail müəllim, biz Məhəmməd bəyin növbəsini verdik Əntiqə xanıma, sonra da... Yox, Məhəmməd bəy özü bilir, nə vaxtını lazım. Tamam, tamam, mən tabi. O hüququ mənə verdi, o hüququnu yenə danışarıq. Hocam, hepinizi saygıyla selamlıyorum. Ben Alparslan Demir. Türkiye'de Hakkari'de cezaevi ikinci müdür olarak görev yapıyorum. Eloca hocamı, Eloca hanımı ben tanımıyordum. Geçen hafta Hilal Tatlı ve Tigranizm Hocalı da kitabını yayın evi incelemem üzere bana gönderdi PDF formatında. Orada tanıdım. O kitapları okudum. Sonra Anka Kuşu'nun Türkçe'ye çevrildiğini ve Türkiye'de yayınlanacağını duyunca okumak istedim. Hocam ben editörü, redaktörü değilim. Ben Anka Kuşu'nun Türkiye'deki ilk okuyucusuyum. Öyle diyeyim. Anadolu Türkçesiyle ilk okuyucusuyum. Okumak istedim. Çünkü diğer kitaplarda çeviri Anadolu Türkçesinin aktarım noktasında hatalar vardı. Tigranizm Hoca'nın kitabında ve
Hilal Taktiği kitabında. Bunu varsa bir hata gözden geçirelim, baskıdan sonra üzülmeyelim diye istedim. Bana gönderdiler. Çevren hocamızdan Allah razı olsun, çok akıcı, çok yalın, çok sade bir dille Anadolu Türkçesine aktarılmış. Gerçekten keyifle okudum. Bilgisayarda kitap okumak zordur ama bunu akşam başladığım kitabı sabah erken vakitte bitirdim. Ben öncelikle Eluca Hanım'ı ve bunu Anadolu Türkçemize kazandıran sanırım Meral Hanım, yanılmıyorsam, her iki hocamıza çok teşekkür ediyorum. Ellerine, emeklerine, yüreklerine sağlık. Bu kitabın Türkiye'de yayınlanacak olması beni ziyadesiyle mutlu etti. Çünkü gençlerimiz özellikle ergenlik döneminde rol model arayışında, kendisine belli bir kahramanı, belli kişileri rol olarak seçme gayretinde ve bu açıdan da bizim edebiyatımızda kendimizden, milli kültürümüzden, örf adetlerimizden, geleneklerimizden bahseden yayınların sayısını arttırmamız lazım. Biz bunun ülkemizde büyük eksikliğini hissediyoruz. Hepimizin çocukları oldu, büyüdü, hala küçük çocuğu olanlarımız var aramızda. Bunlara okutacağımız kitapları seçerken büyük sıkıntılar yaşıyoruz. Kitapların içerisinde öyle sürpriz cümlelerle, bölümlerle, metinlerle karşılaşıyoruz ki biz bile hayretler içerisinde kalıyoruz. Ben bu kitabı okuduğumda ilk etapta eşime ve tüm arkadaşlarıma söyledim. Anadolu Türkçesine harika bir çocuk romanı geliyor dedim. Çünkü bir çocuğa verilecek nasihat dille, cümleyle verilebilir ama burada nasihatin ötesinde hedefler var. Çalışkanlık, azim, gayret ve nihayetinde ulaşılan bir başarı. Ve bu da kuş türlerinde en küçüğü, sinek kuşu. Saadet Hanım detaylı açıklama yaptığı için içeriğine çok fazla girmek istemiyorum. Konuyu da çok uzatmak istemiyorum Rafael Hocam. Müsaadenizle kısa geçeceğim. Ben böyle bir kitabı okuduğum için çok mutluyum. Türkiye'de yayınlanacağı için daha da mutluyum. İnşallah Eluca Hanım'ın ve diğer hocalarımızın varsa bu alanda romanları ülkemizde yayınlarız. Genç okuyucularımızla bizlerle buluşur. Biz de istifade etmiş oluruz diyorum. Hepinizi saygıyla selamlıyorum. Hoşça kalın, sağlıcakla kalın. Çok teşekkür ederim. Hürmetli hocam, Abbaslan Bey, sizin de gördüğünüz işler. Kitabı beni heyrete getiren bir şeydi ki bizim gözlentimizden de daha çok insanlar bu kitabı okuyor ve verdiği kıymetlerin hamısı neyinki güzeldi hem de çok orijinaldı. Kararlaştığımız gibi Yusuf Bey indi öz sözlerini desin. Sonra da sözü biz veririk bizim hürmetli Nigar Hanım burada bir ögeday. O da çıkış için hazırlaşıp bence. Düz değil mi Eluca Hanım? Düşünürüm Nigar Hanım hemşe hazırdı çıkışa. Nigar Hanım nöbeti söz için Nigar Hanım karşılığıyla hazırlar. Akşamınız hayır olsun değerli dostlar. Hoş gördük hanımızı. Eluca Hanım bu eserine ben çoktan tanışırım. Yani ki o ilk yazılarını göndermiştim bana. Hala kitap çapından kabı. Biz onu ekoloji jurnalda meyhem bir çapıladık. Tebiyat dergisinde çapıladık. Yayımladık. Facebook sayfasında sonra jurnalın özünde yayımlandı. Elektron jurnal. Eluca Hanım'ı çoktan tanıyorum. Asif Ata Hocam'dan, Asif Ata'nın sağlığı dövümünü tanıyorum. O vaktan hırda eserler yazdı. Yani eserler yazırdı. Felsefi, bedi minatürler yazırdı. Ve özellikle ben bileni Asif Ata özü tövsiye etmişti ki sende çok yakışı alınır. Ve o yavaş yavaş bu tür romanlara, povestlere çevirdi. Eluca Hanım bu eseri yazında bana göndermişti. Daha doğrusu demişti bana, ben dedim gönder. Çap elerdi. Yer yalnız çok hoşuma geldi. Ve dedim ki bunu ya kitap eline çıksa onun buraya yazarım. Oradan bir adı oldu. Kitap çap olduğundan sonra ben onu tam variantta gönderdi. Ben de hemen kitabı okuyandan sonra internette, elektron okuyandan sonra fikirlerimi yazdım. Rehimi yazdım. Evvelce bilmem yani azı tahminen 10 sayfaya yakın. Sonra baktım ki diyelmemiş şeyler fikirler çoktu. Onu genişlendirdim, gönderdim. Özü de beğendi. Sonra da öyle Facebook sayfasında yayınladım. Ne demek istedim? Burada beni en çok meraklandıran oldu ki Eluca Hanım
bura bir təbiət şunası kimi yanaşır. Elə bir ki, biz böyük görünməsin, yaxşı, bəlkə də yaxşı bir alınmaz, bir ekolog gözü ilə yanaşıb yana. Yəni, məqsəd burada nə olub? Mənim fikrimcə, yəni təbiət tərəfini. Düzdür, Səhidə xanım da başqaları da çox yaxşı açdılar, rəy verdilər. Rəyləri, münasibətləri çox maraqlıydı mənim üçün. Olduqca maraqlıydı, xüsusilə Səhidə xanım. İş burasındadır ki, Elcə xanımın bu əsərində deməli ki, heyvanların, ümumiyyətlə canlı orqanizmlərin ekoloji mövqeyi çox belə qəribə bir şəkildə, elmi şəkildə açıqlanır. Ekoloji mövqeyi deyəndə biz burada əsas nəyə nəzərdə tuturuq? Deməli, onların davranışı, yəni quşların davranışı, təkcə söhbət deməli, kalibr quşundan getmir. Yəni, tutaq ki, kalibr quşu özü maraqlı bir heyvandır. Elcə xanım da onu çox gözəl açıq. Oxuduğu ədəbiyyatlar da internetdən yaxşı bəhrələri, yaxşı dəqiq də təsvirini verir. Bunun hər baxımından təsvirini verir. Buna görə də düşünürəm ki, onun yaran hadisələri qoyan bir qırağı, təkcə həmin heyvanların, yəni quşların və başqa əsərdə adı çəkilən heyvanların deməli, ekoloji mövqeyi evi baxımından çox düzgün verilibdir. Həm onun arealı baxımından, həm qida davranışı baxımından, həm yaşayış mühiti baxımından, həm çoxalması baxımından doğrudan heyran edicidir. Buna ancaq gərək elə biləm ki, sırf yaxşı bir təbiətçi yaza bilərdi bu şəkildə. Qaldı onun ictimai tərəf, ideoloji tərəfləri əlbəttə onu açdılar, dedilər, mən də onun fikrindən tam razıyam. İndi Elcə xanımla biz danışmışıq ki, onun başqa əsərlərini göndərər, mən baxarım. İndi mən bilmirəm, bu rəyi oxuyanlar başqalarının fikri necədir? Amma hər halda düşünürəm ki, Elcə xanımın açılmamış demək, yazıları, fikirləri çox. Onun hər tərəfdən, hər yöndən açılması, oxucuya çatdırılması vacibdir. Belə tədbirlərdə, nə qədər Elcə xanım birinci tədbirində iştirak eləmişəm, yəni canlı tədbirlərdə iştirak eləmişəm. Amma elə belə də dostumuzdur, çoxdan bir münasibətlərimiz var, əlaqələrimiz var. Ondan sonra yazıların müzakirəsini aparıq, belə dost kimi, yoldaş kimi, adi telefon söhbətlərimizdə. Amma belə müzakirə düzdür. Mən birinci dəfə qatılan Elcə xanım zonla keçirilən müzakirəsində düşünürəm ki, onun quşlar haqqında fikirləri yerindədir. Elmi baxımından çox düzgündür. Mən onu öz yazımda demişəm. Mən Elcə xanıma onu arzu edirəm ki, bu həm təkcə uşaq ədəbiyyatı üçün deyil. Elə bilirəm ki, bu hamı üçün lazım. Təbiəti tanımaq üçün vəzifə bir şey deyim. Elə bilir ki, biz tarixi ədəbiyyatlardan daha çox və onun bədii ədəbiyyatda gələn şəkildə daha çox tanıyırız. Məsələn, deyək ki, biz Xudafirin körpüsünü oxuyuruq, Şahiz Marqıqdanı və yaxud da Qızılbaşları oxuyuruq, onu bilirik. Çaldıran döyüşünü oxuyuruq, onu bilirik. Hakim 501 oxuyur, onu bilir, tanıyırıq. Halbuki tarix də var, tarixi ədəbiyyatlar da var, elmi ədəbiyyatlar da var. Amma daha çox bədii ədəbiyyat bizə burada nəsə verir. Elcə xanım bu baxımdan təbiəti öyrətmək baxımından, bədii ədəbiyyata onu gətirməsi, təbiəti tanıtmaq baxımından çox əhəmiyyətlidir, olduqca əhəmiyyətlidir və gəncliyin, yeni yetmələrin öyrənməsi üçün vacibdir. Mən Elcə xanıma uğurlar arzulayıram, konferans işinə uğurlar arzulayıram. Açıq deyim ki, mən quşları çox müşahidə eləmişəm. Nədən? Çünki qızılağac qoruğu bizə yaxındır. Köçəri quşlar bizim evin üstündən köçürdü, gedirdi payızdan ora. Bəziləri, deyək ki, durnadı, vağdı, leyləkdi. Onlar bizim evin qabağında da, arxasında da göl var idi. Çünki külün qırağında oluruq. Gəlib düşürdülər. Oradan xırda balıqları, qurbağalar yerdilər. Bunu uşaq vaxtı çox müşahidə edərdim. Və siz deyim ki, o köçəri quşlar əsasən durunur, gəlib evin üstündən köçəndə əmim oğluna deyərdi ki, qaç tüfəngi gətir, qoşa lülləsi var idi. O quşlar bizim evdən şey verməmiş. Necə deyim sizə, bir dəstədən biri ikisi düşməmiş keçə bilməzdilər. Əmim ofçı idi, vururdu. Amma sonradan quşların həyatını öyrənəndə gördüm ki, biz insanlar öz qarın tələbatımıza görə nə qədər vəhşilik edirik. Onların dostlarını vurmuşuq, sıradan çıxartmışıq, yoldaşlarını.
İstemiyorum indi çok gülüp söhbette ben. Bilirsiniz, burada bir mesele de var. Ben doğrudan çok ürəyim doludu bu kitap hakkında. Ancak demek istemiyorum. Size bir de ona göre teşekkür ediyorum ki siz artık böyle okucu ordusu getirirsiniz. Bugün kitaplar hakikaten okunmur. Bir ona göre keyfiyetsiz kitaplar da çok yazılır. İkinci insanların vakti yoktu. Üçüncü de hakikaten öz yolumuzu tapma sahesinde de bu çok vacib meseledir. Buyurun Nigar Hanım. Hoş gelipsiniz. Çok şadam sizi görmeye. Teşekkür ederim. Hakkınızı helal edeyim. Ben de pandemiyle artık tanıştım ve kapımızı açıp evimize bıraktığımız için şu an tedavi altında olsam da yeni teknolojinin bize verdiği imkandan istifade edip bir araya gelebildik. Ne mutlu bize ve ben Elcik Hanım'ın bütün kitaplarını okumuşam ve şanslıyam. Ben Türkiye'de İzmir şehrinde yaşasam da Elcik Hanım bana hemşire bütün kitapların ilkini bana gönderir. Ve ondan elave zaman zaman hele o kitap yazılarken bazı hislerini de hisselere ayırıp bana gönderirdi. Gel bunu bir oku fikrini bildir. Bu necədir? Burada neler olub? Bayağı Entika Hanım dediği kimi. Düzdür, ben redaktor değilim. Çünkü ben o kabiliyetim yoktu. Ama bir yazar olarak deyirdi. Sənin de fikrin çok önemlidir. Ve Elcan Hanım için bir yazarın mənə belə bir etimat göstermesi benim için hakikaten bir onur ve şerefdir. Ona teşekkür ederim. Bu kitabı da Şuşa'ya beraber getdikleri bizim İzmir'de yaşayan bir kızımıza vermişti ki bunu özellikle Nigar'a çatdır oxusun. Ve okudum, ondan sonra bir süre hasta oldum, bilir, tedavi gördüğüm için, ama zaten bu kitapla bağlı benim bir köşe yazım olacak. Ben biraz milli mücadeleye daha çok yer verilmesinden yanayam bütün eserlerde. Çünkü Türk'ün en büyük problemi illerdir, esirlerdir diyeceğim. Yazılan yazılarda milli mücadelenin arka plana atılmasıdır. Ama bu kitapta benim dikkatimi çeken, elə o milli mücadele var orada. Çünkü vazgeçmemek var. Saadet Hanım'ın da dediği kimi, aslında bu kitap uşaqlardan daha çok bugünkü büyüklere məncə bir ders niteliğindedir. Çünkü kitapta vazgeçmemek, mücadele vermek, sona kadar gitmek mesajı var. Biraz da orada özümü de görebilirim. Çünkü vazgeçmeden, ezilmelere rağmen, bütün iftiralara rağmen, çünkü tek bizim cemiyette değil, bütün dünyada ben kadın erkeğe hiçbir zaman ayrımı yapmıyorum. Çünkü bu ayrım özü bile kadını küçük göstermektir. Bütün dünyada böyle bir istedatlı insanların karşısında durup onları ileri bırakmama tendensiyası var. Elcan Hanım da böyle hanımlardan biridir. Bugün Azerbaycan ve bu kitap Türk dünyasının dersliklerine salınacak bir kitaptır. Ben böyle hesap edirəm ve hesap edirəm ki bu mütləq gecikmeden Azerbaycan ve Türkiye milli eğitiminde müzakirə olunub, dərsliyə salınmalıdır. En azından bir hissesiyle bizim gelecek nesillerin artık beyinlerini yıkayan o saçma sapan dərsliklerden uşaqlarımızı uzaklaştırıp yeni bir aydın beyin, yeni bir təfəkkürün gəlməsi lazımdır. Ama maalesef ve maalesef elə bu dediğimizin hələ uzun müddət burada qalacağına inananlardanım. Çünkü görə-görə gəlmişik ve bugün mən en çok Azerbaycan'da ve Türkiye'de tədris olunan dərslikleri incelemeyi çok sevirəm. Zaman zaman da benim dostlarım bilir, mən bununla bağlı etirazlarımı bildirirəm. Bu dərsliyə bu salınması doğru deyil deyə hətta üsyan etdiyim olub. Elə keçənlərdə Azerbaycan'da tədris olunan həm Rus bölümünde həm Azerbaycan bölümünde bir neçə dərsliyi direkt Azerbaycan Prezidenti İlham Əliyevi Twitter'da hanımını, özünü, Hikmət Hacıyevi, herkesi direkt etiket diyerek haygırırcasına üsyan ettim. Bu derslikleri buraya salarken hansı kriteriye göre bunları buraya salırsınız? Ve elə bu kitabı da onlara etiketleyerek mütləq ve mütləq her birimizin, tək mənimlə deyil, herkesin bu kitabı Twitter'da paylaşıp resmi bu qurumların sayfalarını etiketlememiz lazım ki, en azından bunun dersliklerde iki cümleyle de olsa keçmesi lazımdır ki, öğretmenler çocuklara bu kitabı okuyun diye tavsiye versin. Ve devletin buna mütləq ve mütləq bir büdcə ayırması lazım, çoxaldılması lazım ve Azerbaycan evlatlarının her birine pulsuz paylanılması lazım. Çünkü yazarın bunu yazması tek bitmir. Aynı zamanda buna bir okucu kütlesi, Rafael Bey dedi ama benimle, Saadet Hanım'la, Hasan Bey'le, Rafael Bey'le, Alparslan Bey'le olmur bu işler.
bu yani burada olan insanlarla olmur bu işler. Bu iş, bunu yeni neslin okuması, tefekkürünün değişmesi lazımdır. Elçi Hanım'ın zaten yazarlıkla bağlı danışmak biraz sorumluluk ve mesuliyet talep edir. Elçi Hanım aynı zamanda Azerbaycan aydınlarının azatlık sesinin haykırışıdır mənə görə ve onun tekte ele Güney ile bağlı verdiği mücadele ve bugün bilirsiniz İran'a karşı dik durup ve bütün her şeyini tehlikeye atıp o İran'ın bugün okullarda beynini yıkadığı yeni neslin hedefinde olmak özü bir tehlikedir ve bu tehlikeni bile bile üzerine geçmek de bir kahramanlıktır. Ben Elçi Hanım hakkında danışarken tekst onun yazarlığından yok, aynı zamanda mücadelesinden de danışılmasını istiyorum. Ona başarılar diliyorum. Tanıdığım için haradasa 30 ile yakındır tanıyorum. Tanıdığım için gençlik illerinden verdiği mücadelesinden bir gün bile geri dönmediğini, üstüne hansı iftiraları atarlarsa atsınlar, bir kadın olarak hansı yolla üzerine gelirlerse gelsinler, hiçbir zaman bir çizgisi var, o çizgiden asla ve asla dönmedi. O yüzden de onu sevirəm. Elə buradan bir daha, benim babam her zaman deyirdi ki, sevdiğiniz insanlara sizi sevirəm demekten asla vazgeçmeyin. Bu güzel bir histir. O sevgi sana mütləq sevgiyle dönecek. Sizi seviriz Elçi Hanım. İyi ki varsın. İyi ki günde en az iki defa, üç defa WhatsApp'ta birbirimize mesaj da olsa atıp birbirimizin sesini duyuruq. Hakikaten sevilecek bir hanımsan. Duruşunla örneksen, yazdığın kitaplarınla örneksen. İnşallah zamanı gelecek. O biz maalesef o Habil Əliyev deyirdi ki, ya deyirdi biz öldükten sonra elə değer verirler ki öləsim gelir. İnşallah sağ iken yaptıklarının değerini alırsın. Bir daha herkese teşekkür ederim. Zamanınızı çaldım. Bu dünyada en değerli şeydir zaman. Hakkınızı helal edin.